Hər vaxtınız xeyri olsun, əziz vətənlər. Ola bilsin bu videoda bəzi jargon, senzuradan kənar ifadələr işlətdim. Ona görə də sizlərdən dönə-dönə üzr istəyirəm. Əziz vətənlər, belə düşünün ki, taksi zakazı vermişsiniz və sürücüsü İlham Əliyev gəlib. Siz, yəni mən düşüncəli insanlara bu sual verirəm. Öz taleyinizi həmin adama etibar edərsinizmi? Baxın, 17 ildir ki bu adam demək olar sükan arxasındadır. Vətəndaşlarımızı sürətlə hansısa bir istiqamətə aparır. Fikri qalıb qumarxanələrdə, kazinolarda talan etdiyi, oğurladığı milyardların yanında, özü də ki sır qayıfda. Və hərdən sönüb vətəndaşlarımıza baxıb deyir: "Bəlkə biraz yavaşlayaq, bir dənə reskitorumuz verir, millət gəlir üzü qoyulu aşağı." Yadınıza gəlir də, bir dənə devalivasiya etdi, millətin belini qırdı. Bu adama ümumiyyətlə nə etibar etmək olar? Bu adamın Azərbaycanımızın gələcəyinə hesablanmış heç bir siyasəti yoxdur. Bu adam özü də bilmir ki, hara bu millət aparır. Taksilər alıb getizdirib. Belə deyirlər ki, ən sonuncu peşə sürücülükdür. Bunu mən demirəm, amma belə deyirlər. Sonuncu peşədən gedir söhbət. Qədimi peşədən yox. Əlbəttə ki, o ölkələrdə ki kasıbçılıq olur, insanlar ac yaşayır, yəni dolana bilmirlər, onda taksibatlığa üstünlük verirlər. Azərbaycanda da belədir. Görün nə qədər ictimai siyasi xadimlərimiz, həkimlərimiz, demək olar da ziyalılarımız, vətəndaşlarımız oradan, buradan güclə borc xərcə girib maşın alıb taksibatlıq edirlər. Özü taksi də Avropaya baxanda Azərbaycanda su qiymətlidir. Başlarını bir təhər halal zəhmətləri ilə dolandırırlar. Amma İlham Əliyev nəyir? Taksi alıb getirib gəlir. İndi həmin taksilərə nə qədər vergi qoyacaqlar? Bəyəm o vətəndaşlar hansılar ki orada işləyəcək, onu ödəyə biləcəkmi? Bu adam düşünmür ki, iş yerləri açmaq lazımdır vətəndaşlara. Düşünmür təbii ki. Qədimi peşədə söz düşmüşkən, elə bir filosof var idi, deyirdi ki, mən elə bilirdim ki, qədimi peşə fahişəli idi. Amma sonradan bəzi siyasətçilərin öz xalqlarının necə taleyi ilə, gələcəyi ilə oynadıqlarını görüb, belə qənaətə gəldim ki, ən qədimi peşələrdən biri elə siyasətdir. Bəli, bizdə də o qədər yaramazlar var ki, hansılar ki, İlham Əliyevə yaramaq üçün yaramazlıq edirlər. Mən söhbət belə siyasətçilərdən gelir. Fahişələr belədir ki, öz bədənlərini satıb pul qazanırlar. Vay o siyasətçilərin halına ki, pula görə vətəndaşlarının aqibətini, gələcəyini, mənafəyini satıb özlərini düşünürlər, öz ailələrini düşünürlər. Belələri şəxsiyyətsiz, vicdansızlardır. Belələri bizdə çoxdur. Siyavuş Novruzovdur, sonra jurnalist var, Mir Şahin, Fazildir. Yəni, arda arası kesilmədən bunların, mən deyə bilərəm adlarını. Neysə, keçdik digər məsələyə. Bizim cənnət güşəsi olan Şuşamız var. İndi hal-hazırda erməni işğalı altındadır. Haçansa mütləq o torpaqları qaytaracaq. Haçan ki, millətçi bir adam gəlib Azərbaycanda rəhbər olacaq. Şuşamızda xaru bülbül var. Bülbül var idi, Allah rəhmət eləsin. Amma Şuşamızdan bir dənə də sərçə çıxıb. Tahir İmanov. Deyir ki, neft düşəndə müxalifət sevinirdi. Düzdür, neftin düşüb qalxmağı pis şeydir. Amma sənə bunun nə adiyyatı var? Ya vətəndaşlarımız neft qalxanda tam onun o dövlətimizə gələn
pulundan hansısa bir xeyir gördü mü? Bəlkə pensiyalar elə bir həddə çatdırıldı ki, vətəndaşlarımız yağbal içində dolandı. Heç demək olar ki, əhalinin 80% onu hiss eləmədi. Kim Astra çəkirdi siqareti? Hələ Astra da çəkirdi. Gəb Malboro çəkmirdi ki. Amma vətəndaşlarımız onu heç biri hiss eləmədi. Ay Tahir İmanov, sənə başqa şeyin qalxıb düşməyə maraqlı olmalıdır. Teatrdakı pərdələrin. Ki sənin teatrların sayı artsın. Tamaşaların sayı artsın. Bir də ki, deyirsən, mən əlimdən gələni eləyəcəm ki, müxalifət hakimiyyətə gəlməsin. Sənin o qədər o əllərbə veriblər ki, dəstə-dəstə gülləri. Hələ o tempdə də davam elə. Qoy sənin əllərbə həmişə gül dəstələri versinlər. Yoxsa sənin o əllərbə qəttəliyib, soxarlar bir yerbə. Müxalifət də bizimdir. Müxalifətdə olan funksionerlər də. Yəni, əgər sağlam, sivil, demokratik yolla müxalifət mübarizə aparıb hakimiyyətə gəlmək istəyirsə, onun qarşısını heç kim ala bilməz. Bax belə, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.